Dünən axşamdan Belqraddakı neft bazasında baş verən yanğına səbəb Ukrayna helikopterlərinin hücumu olub. Bunu Belqrad vilayətinin qubernatoru Vyacheslav Gladkov Telegram kanalında yazıb. Neft bazasındakı yanğın aşağı hündürlükdə Rusiya ərazisinə daxil olan Ukrayna silahlı qüvvələrinə məxsus iki helikopterin avia zərbəsi nəticəsində baş verib. Neft bazanın iki əməkdaşı yaralanıb. Qeyd edək ki, ilkin məlumata görə 2000 kub metrlik yanacaq və benzin olan 8 çən yanıb. Alovun daha 8 konteynerə keçməsi təhlükəsi var. Söndürmə işlərinə 105 nəfər, 31 texnika, o cümlədən yanğın söndürmə qatarı cəlb olunub.